Heyf sənin köhnə vaxtın. Nə vardısa onda vardı. Divarları soyuq vaxtın, can sağlığı onda vardı. Soyuğu da məlhəm idi. İndi məlhəm düşmən olub. Düşmən sayı bəhəm idi. İndi dost da düşmən olub. Təbii idi münasibət. Görünmürdü qəzəb, nifrət, sağlam idi söhbət, qeybət, şirinlik də onda idi. İndi qəzəb çəlləydi insanların içi yaman. Yerli yersiz bilməyidi qarışdırsın ara olan. İndi yoxdur səmimiyyət. Maskalanan üzlər vardı. Daha yoxdur bir saf niyyət, çox tərəfli üzlər vardı. Söz daşıyan, dil bulayan, çoxalıbdı indi yaman. Ah olmuşkən qara yuyan yol alıbdı indi yaman. Heyf köhnə yaşananlar, çirkab nədi tanımırdı. İndi çoxdur qaşıyanlar, yersiz yerə qanadandı. Heyf sənin köhnə vaxtın, nə vardı salında vardı. Divarları soyuq vaxtın, can sağlığı onda vardı. Can sağlığı onda vardı.